Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycanda pilot qəfil vəfat edib. Publikazın məlumatına görə mülki aviasiya sahəsində çalışan 36 yaşlı pilot Qərib Qəribov dünyasını dəyişib. Onun ölüm səbəbi açıqlanmayıb. Qeyd edək ki, Qərib Qəribov tanınmış model İlqar Əliyevin bacısının həyat yoldaşıdır. İlqar Əliyev də hazırda pilot kimi fəaliyyət göstərir.